Nazirlər Kabineti tərəfindən 2022-ci il 8 aprel tarixində avtomobil nəqliyyatı ilə beynəlxalq sərnişin və yük daşımalarına buraxılış qaydaları təsdiq edilib. 2023-cü ilin aprelin 8-də isə qaydaların tətbiqinə başlanılır. Daşıyıcılara hazırlaşmaq üçün 1 il vaxt verilib. Bu 1 il ərzində Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən daşıyıcılarla mütəmadi görüşlər keçirilib. Daşıyıcılara beynəlxalq yük daşımalarını həyata keçirmək üçün tələb olunan sənədlər və prosedurlar barədə ətraflı məlumat verilib, sənədləri toplamaları üçün köməklik göstərilib. Avtosfera xəbər verir ki, bu sözləri ekspert Elməddin Muradlı şəxsi Facebook hesabında canlı yayımda bildirib. Ekspert həmçinin bildirib ki, aprelin 8-dən etibarən beynəlxalq yük daşımalarında iştirak etmək istəyən daşıyıcıların buraxılış vəsiqəsi və kartı olmalıdır. Nəzər almaq lazımdır ki, qanun qayda tətbiq olunur. Yəni nəqliyyat sahəsində bir çox boşluqlar var ki, bu boşluqlar yavaş-yavaş aradan qaldırılır. Yaxşı, bizim bu insanlarımız hardadır? 218 şirkətdən bugün cəmi 100-ü ortalığa çıxıb, 118-dən xəbər yoxdur. İndi ayın 8-dən sonra da çıxacaqlar orada-burada danışmağa, nə bilim, haradasa yol bağlamağa cəhd göstərəcəklər. Yəni, bəziləri ki, bunu qanuna tabi olmayıb, başqa məqsədlə eləmək istəmişdi. Başlayacaqlar ki, haqqımız belə, haqqımız elə. Dövlət qərar verib, Nazirlər Kabinetinin qərarıdır. 2022-ci il 8 aprel tarixli. Avtomobil nəqliyyatı ilə beynəlxalq sərnişin və yük daşımalarına buraxılış qaydaları təsdiq edilib və burada Azərbaycanda fəaliyyət göstərən beynəlxalq yük daşımalarda iştirak edən hüquqi və fiziki şəxslərdən tələb olunur ki, buyurub, müraciət edib pulsuz buraxılış vərəqini əldə etsinlər. Etməsələr, onlar artıq bu prosesdən kənar qalacaqlar, yəni bunu bilmək lazımdır. Əlbəttə, hər bir işin öz qayda qanunu var və təbii ki, bu sənəd olmadıqda beynəlxalq yük daşımalarda iştirak edə bilməyəcəksiniz. Yalnız ölkə daxilində müəyyən yükləri daşıya bilərsiniz. Bunun üçün o sənəd tələb olunmur. Qeyd edək ki, Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi daşıyıcıların və sürücülərin məlumatlandırılması, qarşılaşdıqları çətinliklərin aradan qaldırılması və yaranan sualların operativ cavablandırılması üçün martın 13-dən açıq qapı günləri təşkil edib. Açıq qapı günlərində daşıyıcı və sürücülərin müraciətləri və sualları aynanın inzibati binasında, daşıyıcı bələdçisi xidməti çərçivəsində və Bakı KOB evində aynanın əməkdaşları tərəfindən cavablandırılır. Nərmin Əkbər, Avtosferaz.